Salam dostlar, bu yatırımsız qazanc botunu, Telegram botunu sizə əvvəlki videolarda bəhs etmişdim. Deməli, burada qeyd etdiyimiz kimi bu saniyə bitəndən sonra burada mining, daha doğrusu bunun üzərinə basırdıq. Burada bizə toxunmalar hədiyyə verirdi və biz o toxunmaları bura basaraq özümüzə XP tokenlərini qazandırırdıq. Burada da madencilik bölməsi var idi ki, hər 4 saatdan bir burada mining gedirdi və buradan tələb edə basırdınız vaxt bitən kimi. Və yenidən miningi başladırdınız, sizin hesabınıza yüklənirdi. Team qismində də, yəni sizin dəvətlərdən gələn qazancınız burada göstərilirdi. Deməli, burada nə baş verdi dostlar? Bunun içərisində tapşırıqlarda sizə bəhs etmişdim. Əvvəlki videoda görevlər bölməsində tamamlandıya daxil olursunuz. Jax.io uyğulaması, yəni birjasını yükləməliydiniz. Çünki bu Jax.io tokeni həmən o birjada çıxacaqdı və yeniləmə gəldi Jax.io birjasına və burada bizim orada qazandığımız Jaxp balans bura yüklənib və qabağına da coming soon, yəni tezliklə bunu aktivləşdirəcəklər. Deməli, dostlar, əvvəl mən özüm də inanmadım ki, bu bizə verirlər, amma birjanın özündə artıq balansımızda Telegram botunda qazandığımız XP tokenlərin miqdarı göstərilir və yaxın vaxtlarda bazara çıxdıqdan sonra yuxarı hissədə bizə pul kimi, yəni 40 dollar, 50 dollar bu formada bizə təqdim olunacaq. Ehtimallara görə isə 100 min XP tokeni 40 dollara bərabərdir. Yəni hal-hazırda baxdıqda bizim hardasa 80-90 dollar arası bir məbləğdə pulumuz var. Burada yəni elə də dost dəvətinə önəm verilmir. Dost dəvəti qazancı onsuz da burada çox az miqdardadır. Əsas burada bizim madəncilik və dokunma var ki, buradakı vaxt bitdikdən sonra siz onları yığırsınız və həmən bu Jax.io birjasında sizin balansınız görsənir. Əvvəlki videolarda qeydiyyatı olanlar özləri bilirlər. Yenə də mən linki, həmən Telegram botunun linkini qoyuram və kimlər istəsə gelişmədən müəyyən qədər XP tokenləri qazana bilərlər. Sağ olun, sağlıqla qalın.